8-10 iyun tarixlərində ümumilli lider Heydər Əliyevin anadan olmasının 100 illiyi münasibəti ilə Heydər Əliyev və Azərbaycan sahibkarlığı mövzusunda yerli şirkətlərin tanıtım sərgisi baş tutacaq. Baku Crystal Hall'da keçiriləcək sərgidə 150-dən çox yerli şirkət öz məhsullarını təqdim edəcək və 20 min ədək ziyarətçini qarşılayacaq. Sərginin əsas məqsədi Azərbaycan şirkətlərinin fəaliyyətini geniş kütləyə tanıtmaq, onlar üçün yeni bazarlar açmaq və şirkətlər arasında qarşılıqlı faydalı əməkdaşlığı inkişaf etdirməkdir. 3 gün davam edəcək sərgi çərçivəsində 1500 iş adamı və dövlət qurumlarının nümayəndələrinin iştirakı ilə konferanslar keçiriləcək. Konferanslarda sahibkarlıq, biznes və iqtisadiyyatın müxtəlif sahələrinə dair panel müzakirələr təşkil ediləcək. Qeyd edək ki, İqtisadiyyat Nazirliyi, Kiçik və Orta Biznesin İnkişaf Agentliyi və Marsol Qrupun təşkilatçılığı ilə baş tutacaq sərgiyə giriş ödənişsizdir.